Hər vaxtınız xeyir. Bugün yenə kimya 2025 yeni test topludan kimya formullar üzrə hesablamalardan 40-a qədər etmişdik. Video izahı qrupda paylaşmışam və digərlərinə baxacağıq. 40-dan sonra 75-ə kimidir 35 test. 41-ci sualdan baxaq. 41-ci sual biraz hesablamalar kimi görünsə də, amma heç bir hesablamaya ehtiyac yoxdur. H-klor O veribdir. H-klor O2 və H-klor O3, H-klor O4. Baxırıq ki, dəyişən oksigenin sayıdır. Deyir, turşunun 1 molunda olan xlorun kütləsi dəyişirmi? Xeyr, hamısında 1 mol xlor var və 1 mol xlorun da kütləsi 35,5-dir və heç birində dəyişmir. Artır deyir, biri aid götürmürük. İkinci, oksigen kütlə payı artır. Bəli, oksigenin kütlə payı da artır və 1 mola görə kütləsi də artır. Deyir, hidrogenin kütlə payı. Xeyr, hidrogen görürük ki, hamısında bir dənədir. Amma oksigen sayı artdıqca kütlə payı necə tapılırdı? Omega bərabər idi. Hansının kütlə payı soruşulursa o yuxarıda. Digər ümumi kütlə isə aşağıda. Ümumi kütlə görürük getdikcə artır. Məxrəc böyüdükcə, surət də sabit qalarsa, bu zaman azalar. Ona görə 3-də götürmürük. Doğru cavab olur yalnız 2. D variantı. 42-ci sualda da turşunun 1 molunda olan xlorun kütləsi azalır. Xeyr, 1 molunda olan xlorun kütləsi ümumən dəyişmir. Oksigenin kütlə payı. Amma xlorun kütlə payı azalır desəydi onu götürərdik. Amma bizdən sadəcə kütləsini soruşur, görə deyirik azalmır. Oksigen kütlə payı baxırıq, əksinə daha da artır, götürmürük. Hidrogenin kütlə payı isə azalır, bu doğrudur. Hidrogenin kütləsi azalır desə bunu da səhv götürərdik. Amma kütlə payı azalır, doğrudur. Ona görə yalnız 3C variantı. 43-cü sual. Tərkibində karbon kütlə payı 75% olan karbohidrogen sadə formulu. Belə testlərdə 43-cü sualda 75% karbondursa, bilirik ki 25% də nədir? Hidrogen. Özü deyil, çünki karbohidrogendir. Və biz burada 75'i karbonun kütləsinə 12'ye bölürük. 25'i isə hidrogenin kütləsinə 1'ə bölürük. 75 ilə 12 çıxsa gedər. Düşər 4, düşər 25. Biri 4'də 25 oldu. Biri də 1'də 25. Hər ikisini 4 olan məxrəcə gətirsək, olar 4'də 25 bölünsün 4'də 100. Çünki bizim əgər məxrəci 4 dəfə artırırıqsa, sürət də 4 dəfə artırdıq. Burada da ixtisarlarımızı apara bilərik. 4'ü görməzdən gəlirik, məxrəci yeniləşdik görə. Qaldı 25 böl 100. İxtisarlarımızı aparsaq, o 25 ilə 100 ixtisar gedər, 1'in 4'ə qalar. 1 karbona aiddir görə, deməli 1 karbonumuz. 4 də hidrogenə aiddir görə, deməli 4 hidrogenimiz var. Yəni formul CH4. Tez-tez eləmək olar bunu. Sadəcə olaraq izah verdim görə nisbətən daha çox vaxt alır. 44-cü sualda deyir azotun oksididir. Bilmirik azotun hansı oksididir. NXOY yazırıq. Və ümumi kütləsinin 1,1 olduğunu qeyd edib. 0,4 də oksigen var. 1,1'dən 0,4'ünü çıxsaq, buradakı azotun kütləsini taparıq. 0,7 qram deməli neymiş? Azot. Və eyni şeyi burada da tətbiq edirik. Əgər formul istəyiriksə, mütləq 1 molunun kütləsinə bölürük. Deməli, 1 atomunun kütləsinə bölürük. Deməli, 0,4 oksigenə aiddir, 0,7 isə azota aiddir. Azota aiddirsə 0,7'yi bölürük 14'ə. 0,4 də oksigenə aiddirsə bölürük 16'ya. İxtisarlarımızı apara bilərik. Bunu 10 dəfə artırsaq olar 7 bölünsün 14 vurulsun 10. Digər olar yenə 4 bölünsün 16 vurulsun 10. 7 ilə 14 ixtisar gedər 2'də 1, 4'də 1. 1'i oldu 20'də 1 bölünsün 40'da 1. Ortaq məxrəc 40'a gətirsək, bu olar 40'da 2, bu da olar 40'da 1.
və məxrəclər eynidirsə görməzdən gələ bilirik. Onda deməli azotumuz 2 dənədir, oksigenimiz 1 dənə. Yəni bu birləşmə N2O imiş. N2O da C variantında göstərilib. Daha sonra 45-ci suala baxırıq. 45-ci sualda qeyd edilib ki, x-in y-ə nisbəti 21-in 8-ədir. Deməli 21 yuxarıda x-i göstərirsə, birləşməmiz üçün baxsaq 45-ci sualda. Deməli 3 dənə x-imiz nəyə bərabərdir? 21-ə. X-imiz nəyə bərabərdir? 7-yə. Y-i tapırıq. 4y-imiz nəyə bərabərdir? 8-ə. Y nəyə bərabər oldu? 2-yə. Deməli 1x-im 7-dir, 1y-im 2-dir. Bizdə də x2, y3-ün birləşməsində x-in y-ə kütlə nisbətini tapmalı. 2 dənə x-dırsa, deməli olur 14 bölünsün. 3 dənə y-dirsə eləyir 6. 14 bölək 6 kimi saxlaya bilmərik, çünki ixtisarlarımız var. 2-yə getdik, 7-nin 3-ə. Bu da D variantına uyğun gəldi. Daha sonra 46-cı da eyni bunun kimidir. Burada 2x-imiz, bu 46-cı sualdır. 2x-imiz nəyə bərabərdir? 7-yə. Deməli x-imiz 3/5-ə bərabər imiş. Y-i tapsaq 3y-imiz 3-ə bərabərdirsə, y də 1-ə bərabər imiş. Sadə riyazi hesablamalardır. Və x-in y-ə nisbəti 3/5-in 1-ə nisbəti. Yox, biz orada kütlə nisbət deyəndə x3, y4-ə baxırıq. 3 dənə x-imiz neçə edir? 10/5, 3/5-i 3-ə vurarıq. Bölünsün 4y-imiz deyir 4 və tamdan azad eləmək üçün hər tərəf 2-yə vururuq. 21-in 8-ə. Doğru cavab 21-in 8-ədir. Y variantı. 47-ci sual. Mis x-s birləşməsində kükürdün kütlə payı 20%-dir. 20% demək nədir? Mis x birləşməsidir və kükürdün kütlə payı 20%-dir. Kükürd baxırıq 1 moldur, 1 atomdur. 1 atomun kütləsi də 32-dir. Deməli 32 qramımız 20%-dir. Yerdə qalır 80%. O 80% də nəyə aiddir? Misə aiddir. Mis üçün də kütləni bilmirik. X bərabər olur. 20 bölünsün, 80 vurulsun, 32. İxtisarlarımız gedir. 4 vuraq. 4 vuraq. 32 qalır. Və o da bərabərdir 128-ə. Bir kükürdümüzün də kütləsi göstərilib 64-dür. 128-dirsə deməli neçə dənə neçə dənə mis var? 2 dənə. 2 mis varsa bu birləşmədə olur. Deməli mis 2s. Biz də burada kütləni tapmalıyıq. 2 misimiz elədim 128. Üstə də 32 qram kükürdü gələndə eləyir 160. Bizdən soruşur emir neçədir? Tapırıq 160. 2 variantda olduğunu görürük. Amma bilirik ki, misin sayı neçə oldu? 2. Buna görə C variantını götürdük. Sonra keçirik 48-ci sual. 48-ci sualda eyni bunun kimidir. Sadəcə olaraq deyir, birləşmədə karbon kütlə payı 75-dir. Deməli 25% nədir? Hidrogen kütləsidir. Neçə hidrogenimiz var? 4. Yazırıq 25%-imiz 4 qramdır. 75%-imiz nə qədər olar? 25 ilə 75 ixtisar gedir, düşür 3. 3-ü 4-ə vururuq, eləyir 12. 12 qramda bir karbona uyğundur görə. Deməli birləşmənin içində 1 karbon və 4. Yəni bildik ki, deməli birləşmənin içində 1 karbon, 4 dənə də hidrogen var. Ümumi kütləni tapsaq 12 plus 4 olar, yəni 16 emir oldu 16. Karbon atomunun sayı da 1. Bu da Y variantı. Sonra 49-cu sual. 49-cu sualı izah edəcəm. 50-ci sualı özünüz eləyərsiniz. Biraz uzun izah tələb edir və videonun daha çox vaxt aparmaması üçün. 49-cu sualda reaksiyanı yazmalıyıq mütləq. Y O3-dür.
Üstə gəlinib XOH və reaksiya nəticəsində X2 YO4 alınıb və su alınıb. Bizə burada baxırıq ki, əsas reaksiyanı əmsallaşdırmalıyıq. Baxaq. Reaksiyanın sağ və sol tərəfində maddə kütləsinin saxlanması qanununa əsasən sağ və sol tərəf bir-birinə bərabər olmalıdır. Burada baxırıq 2x var, burada 1x. Əmsallaşdırmaq üçün qarşısına 2 yazırıq. Bu zaman baxdıq ki, reaksiya sağ və sol tərəf bərabərləşdi. Daha sonra bizə verilənləri üzərində qeyd edirik. M qram budur, M qram XOH-dır, 28,4 qram duzdur və 3,6 qram sudur. Maddə kütləsinin saxlanması qanununa əsasən reaksiyanın sağ tərəfini toplasaq, sol tərəfinə bərabər olur. Yəni 28,4 üstə gəlinsin 3,6 edir 32. Deməli, bu tərəfdə 2m'dir. Yəni, deməli, 2m nəyə bərabər imiş? 32-yə. M nəyə bərabərdir? 16-ya. M-lərin 16-ya bərabər olduğunu qeyd etdik. Daha sonra burada baxırıq ki, hər biri məhsuldur və suya görə hesablama aparırıq. Baxırıq ki, reaksiyanı 1 mola görə aparsaq, 18 qram su alınır. Bəs bu zaman nə qədər duz alınır? Bilmirik. X bərabərdir. 3,6 bölünsün. 18 vurulsun. 28,4 vergülləri ixtisar edərik. 36 ilə 18 ixtisar gedər. 18-ə düşər 2. 284-ü də 2-yə böləndə edər 142. Bu 142 də duzun kütləsidir. X2 YO4-ün. Ona uyğun indi hesablamaları aparacağıq. Əgər 16 qram YO3 reaksiyaya girsəydi, bu zaman 28,4 qram duz alınardı. 142 qram duz alınanda nə qədər YO3 reaksiyaya girir? Yəni 1 molu tapırıq 28,4 bölünsün 142 vurulsun 16. Buranı vergüldən azad edib, digər tərəfi 10 dəfə artırırıq. İxtisarlarımız gedir 2. 2 ilə 16 ixtisar gedir 8. 8 ona 80. 80 nəyin kütləsi oldu? YO3-ün. Daha sonra X-in kütləsini tapırıq. X üçün tapanda yenə 16 nəyə bərabərdir? 28,4-ə. Bəs 142 olanda nə olur? 2x-dan hesablayırıq. Çünki mol olaraq bu 2x-dir. 2x bərabər olur 80-ə, x-dan bərabər olur 40-a. Bu nəyin kütləsi oldu? XOH-ın. Və bizdə qiymətləri yerinə qoyuruq. YO3 80, XOH Y variantına uyğun gəlir. 50 eyni bunu kimi də görə özünüz edə bilərsiniz. Keçək 51-ə. 51-də qrafiklər verilibdir. Baxırıq ki, reaksiya baxımından X-ların və Y-lərin qiyməti qeyd olunubdur. X 7, 7, 21-dir. Y 2, 3, 8 müxtəlif şeylərdir. X və Y-dən ibarət 3 birləşmədə X-in kütləsinin Y-in kütləsinə nisbəti qrafikdəki kimidir. Birləşmədə X-in kütlə payını tapaq. Burada bütün X-ları gəlin 21-ə gətirək. 7-yi 21-ə gətirmək üçün 3-ə vurarıq. Bu olar 21. Bu zaman Y-i də 3-ə vurmalıyıq. Olur 6. Digərini yenə 3-ə vururuq. 21. 3-ə vursaq 9. Bu da zaten 21-in 8-ə nisbətidir. Müqayisə edir, deyir azalma sırasıyla. Ən böyüyü təbii ki 1 olacaq. Çünki 21-i 6-ya bölsək, məxrəc nə qədər böyükdürsə, qiymət o qədər kiçik olur. Deməli, ən böyük 1 olar. 1 ən böyükdür. Daha sonra 3 olar. Çünki 21-i 8-ə bölsək, 21-i 9-a böldüyümüzdən daha böyük cavab alarıq. Birinci 1 böyükdür. Sonra 3, sonra 2. Belə bir cavab da Y variantına uyğun gəlir. Keçirik 51-ci suala. 52-ci suala.
Deməli, reaksiya veribdir və reaksiyaya nəyə baxırıq? Görürük 2 mol SO2 sərf olunanda 1 mol alınır. Yəni, 1 mol reaksiyaya girir 2 mol SO2 ilə və bu zaman 2 mol SO3 alınır. Əmsallara diqqət etsək, 52-ci tapşırıqda etmək çox asandır. Deyir A 4 moldur. Yəni A 4 moldursa 4 mol SO2'miz var. Göstərilir. Bu zaman nə qədər oksigen sərf olunar? Ondan 2 dəfə az. Əmsala uyğun baxırıq ki, 2 mola 1 mol oksigen sərf olunur. Deməli, 4 budursa 2 də oksigen sərf olunur. Amma mənim nə qədər oksigenim var? 3. Deməli, ikisi sərf olunar, 1 artıq qalar. Amma artıq qalan SO2 yox, oksigenli. Ona görə 1-ə çıxaq. İkinciyə baxırıq. İkincidə bizim 3 mol SO2'miz var. 3 mol SO2 olsa mənə nə qədər oksigen lazımdır? 6 mol. Amma yox, 1,5 mol. 4'ün, amma mənim 4 mol oksigenim var. 1,5'i reaksiyaya sərf etsəm nə qədər artıq qalar? 2,5'i və artıq qalan oksigeninə görə ikinci doğrudur. Baxırıq üçüncüyə. Üçüncüdə 5 mol SO2'm var. Deməli, 2,5 mol mənə oksigen lazımdır və bu belə deyil. Bir də digər tərəfdən baxırıq. 2 mol oksigenim varsa, mənim deməli 4 mol SO2'yə ehtiyacım var. Və baxıram ki, 5 mol SO2 var. Deməli, 4 molunu reaksiya üçün sərf edərəm. 1 mol isə artıq qalar. Ona görə 3-də doğrudur. Cavab 2, 3 D variantı. 53-cü sualda bir də izah edək. Üçüncü suala baxırıq. Deməli, yenə eyni reaksiyadır. Baxırıq ki, 2-nin biri reaksiyaya girir oksigenlə. 2 mol SO2 reaksiyaya giribsə, deməli 1 mol oksigen sərf olunar. Biri sərf olunarsa 5 artıq qalar. Bu doğrudur. Daha sonra baxırıq. Biraz gripəm görə burnum tutulub tam danışa bilmirəm. Daha sonra baxırıq ikinciyə. İkincidə 3 mol SO2'dirsə, deməli mənə 1,5 mol oksigen sərf olunacaq. 5'də 1,5'i sərf olunarsa 3,5'i artıq qalar. Bu da doğrudur. İkincidə 6 mol SO2 var. Deməli, onun yarısı qədər oksigen sərf olunar. 2-nin 1-ədir görə. Yəni 3 mol oksigen sərf olunar. 1 mol artıq qalar, amma oksigen artıq qalar. SO2 yox. Ona görə bunda çıxdıq. Cavab oldu 1, 2, B variantı. 54-cü sual karbon kütlə payı hesablanmasıdır. Burada hamısının bir kütlə payını tapsaq olduqca vaxt alıcı və yorucudur. Hesablamaların da çox olduğuna görə testdə səhv etmə ehtimalımız artar. Buna görə asan üsuldan istifadə edirik. Baxırıq, hamısının tərkibi karbon, hidrogen və oksigendəndir görə onların say nisbətlərini aparırıq. Məsəl üçün, birinci üçün atom nisbəti olar 1/2/1. İkinci üçün olar 1 karbonum var 1 hidrogenim 2 dənədir 2/2. Üçüncü üçün olar 2 karbon 4 hidrogen 2 4/1. Dördüncü üçün olar 2/4/2. 2/4/2'ni ixtisar edə bilərik. Olar 1/2/1. 1/2/1 nisbətdə 1-1'də var, bir də 4'də. Ona görə 1-1'i götürürük, bir də 4'ü. Daha sonra 55-ci sual. 55-ci sualda birləşmənin formulu verib AB. Baxırıq ki, hansı üçündür? Birinci birləşmədə A neçədir? 3/5. Deməli, A nəyə bərabər oldu? Bir dəqiqə.
Aha. 55-ci soru. Birinci üçün A deməli 3/5 AB'dir deyir. Birinci birləşmə A nəyə bərabərdir? 3/5-ə. B də 2B də nəyə bərabərdir? 8-ə. Yəni B 4 imiş. Və biz bu ikinci birləşmə üçün formulunu təyin edirik. İkinci birləşmədə deməli 1A'mız var. Baxırıq ki, bir dənə də B'miz olur. İkinci birləşməmiz onda oldu AB. Üçüncü birləşməmizi tapa bilərik. Üçüncü birləşməmizdə də 2A var, 1B. Olur A2B. İndi deyir, ikinci birləşmə A2B'dir. Xeyr. Üçüncü birləşmə A2B'dir. Bu doğrudur. İkinci birləşmə AB'dir. Doğrudur. Üçüncü birləşmə A2B üstü yanlışdır. Üçüncü birləşmədə deyir, A'nın kütlə payı B'dən çoxdur. A'nın kütlə payı eləyir 7. B'dən çoxdur. B'də neçədir? 4. Bəli, doğru deyir. Aha, baxırıq ki, üçüncü birləşmədə həqiqətən də A'nın kütlə payı B'dən çox olacaqdır. 3'ü götürürük. 6'da deyir ki, birləşmədə deməli doğru cavabımız ikinci birləşmədə deyir B'nin kütlə payı A'dan azdır. B 4 qramda, A 3/5 qramda. Xeyr, bu yanlışdır. Doğru cavab oldu 2, 3 və 5. 56-cı sualda doğru deyir. Doğru olmayan deməli olacaq 1, 4 və 6. 1, 4 və 6. 57-ci sual. Deməli, A mol argentinium sulfat 2SO4'dür. B mol natrium sulfatdır. C mol mis 2SO4'dən ibarət duz qarışığıdır. Metalların ümumi kütləsi 40%'dir. Deməli, yerdə qalıb metallar çıxsaq, metallar 40%'dirsə yerdə nə qalır? Ancaq SO4'dür. Deməli, SO4 də nədir? 60%'dir. Baxanda da bilirik ki, kükürt 32'dir. Oksigen 64'dür. Deməli, bu 60 elə nisbətdə bölünməlidir ki, oksigenə faiz daha çox olsun və toplam cəmləri 60 etsin. Baxırıq ki, birincini götürsək, birdən 2 olmaz. Çünki ikisinə də 30% olur. Xeyr. Burada baxırıq ki, kükürt 32'dir kütləcə, oksigen 64. Bu getdi. Üçüncüdə baxırıq ki, kükürt 20%'dir. Deməli, oksigen də onda 40%'dir. Bəli, bu variant ola bilər. 3-6 ola bilər. Çünki kükürdün faizi oksigenden azdır. Oksigen daha çoxdur və toplam 20 ilə 40'ın cəmi də nəyi verir? 60'a. Amma kükürdə 45, oksigenə 15 deyə bilmərik. Nə olsun ki, toplam cəm 60 eləyir. Amma burada oksigenin kütlə faizi az göstərilir. Biz də bildik ki, oksigenin kütlə faizi çox olmalıdır. 57-ci sualda da yenə deyir metallar 40%'dir. Deməli, kalium, natrium və kalsiumu çıxdıqdan sonra yerdə qalır SO3. SO3'ümüz neçə faizdir? Deməli, 60%. 3 dənə 48 eləyir. 1 dənə olsa 32 eləyir. Yenə oksigen kütlə payı çox olmalıdır və toplam cəmləri 60 eləməlidir. Baxırıq ki, kükürt 24, oksigen 6. Bəli, 1, 5 ola bilər. Daha sonra 59-cu sual. Mis oksit birləşməsində misin kütlə payı. Bu çox asandır, amma yeni başlayanlar üçün lazım ola bilər. Mis oksitdə omegadır. Kütlə payı omega ilə işarə olunur. Omeganı mis üçün tapırıqsa, bura mis yazsaq daha yaxşı olar. Misin kütləsi 64'dür 1 molda. Ümumi kütlədə 64 + 16 80'dir. 80'i yazırıq və faizlə dediyinə görə 100'ə vururuq. 64 ilə 80'i ixtisar eləyə bilərik. 8'ə bölsək düşər 10, 8'ə bölsək düşər 8, 10 ilə 100 ixtisar gedər düşər 10. Buradan da mis üçün omeganı tapırıq 80%. Daha sonra 60-cı
Suala baxırıq. Alüminium 2SO4 birləşməsində, SO3 birləşməsində kükürdün kütlə payı omega kükürdü üçün tapsaq bərabərdir. Alüminium 2S üçün ümumi kütləsini yazaq. 54 plus 96. Bu da eləyir 140, 150. 150-ni bölürük. 3 vur 32'ye vururuq 100'ə. İxtisarlarımız getsə 50'ye 2 düşər, 50'ye 3 düşər. 3'dən ixtisar gedər. 32'yi vurarıq 2'ye. Omega kükürdü üçün bərabər olar 64 faizə. Yəqin ki, hesablamada diqqətsizlik etməmişəm. Daha sonra 61-ci sual. C-in H4'in O2 birləşməsində hidrogen kütlə payını tapın. Omega hidrogen üçün nəyə bərabər? Hidrogenin kütləsi, yəni 4-in bölünsün ümumi kütlə. Yəni 12N karbondur. Çünki bir karbon 12'dir. Və indeksə vururuq 12'nin üstə gəlsin. 4 hidrogen, yəni 4N üstə gəlinsin. 1 oksigen, yəni 16N. Faizləmi soruşur, bəli, ona görə yazırıq, vuraq 100. Buradan da omega hidrogen bərabərdir. 4N bölünsün. Toplam cəm eləyir 20. Toplam cəm eləyir 32N. Vurulsun 100%. N'lər ixtisar gedir. 32 ilə 4 ixtisar gedir. Düşür 8. 100'ü 8'ə bölsək, omega hidrogen üçün 4'ə böləndə 25. 8'ə bölsək 12,5%. 12,5%. Daha sonra 62-ci sual. Birləşmədə karbon kütlə payı omega karbon üçün orada 1 karbonsa 12N, toplam eləmişdi 32N, vurduq 100'ə. Aha. N'lər gedir. İkisini də 4'ə bölsək düşər 3, 4'ə bölsək 8. 8 ilə 100 ixtisar eləsək 4'ə düşər 25, 4'ə bölsək düşər 2, 25'i 3'ə vursaq eləyir 75, 75'i də 2'yə bölsək 37,5%. Və 63-cü sual. Maraqlı sualdır. Bizə verilib ki, deməli, X hesablayın və atom saylarını verib. Deyir, metal 20 qramdır. Və biz bilirik ki, normalda karbon, kalsium neçə qramdır? 40 qram. Və 20 qramdırsa, burada atom nə qədər olacaqdır? Bir atom deyil də, artıq yarısıdır. Çünki bir atom olsa kütlə 40 olardı. Yarısıdır görə olur 0,5 atom. 0,5 atom, bəs natriumun kütləsi nə qədər olur? Yəni 23'ün yarısı, bir atomumuzun kütləsi 23'dür. Yarısı da eləyir 11,5. Daha sonra 64. Eyni bunun kimidir. 20'dir, deməli 0,5 atomdur. Buradan da baxırıq ki, bu da 0,5'dir atom sayı və magneziumun 0,5 molu eləyir 12. 64'də 12, 65. Bizə kristal hidrat verilibdir və kristal hidratımız alüminium 2 SO4. Kristal hidratımız alüminium 2 SO4 vurulsun. X molekul sudur. Bunun ümumi kütləsi 27,9'dur. Qızdırıldıqda 10,8 qram su alınmışdı. Deməli, kristal hidratı qızdırdıq. İçərisində 10,8 qram su var. Bu zaman baxırıq ki, 17,1 qram da duz olur. 17,1 qram da deməli duzuymuş, duz. Kristal hidrat 2 hissədən ibarət olur, sudan və duzdan. Su əgər qızdırdıqsa ayrılır və bu zaman yerdə qalır duzun kütləsi. Tənasüb qururuq ki, 17,1 qram duz olanda içərisində 10,8 qram su olur.
Bəs normalda 342 qram, yəni 1 molun kütləsini yazırıq duzu. Olsaydı nə qədər su olardı? X bərabərdir. Özü x yox, 18x yazsaq daha yaxşıdır. Çünki zaten 1x, bir dənə suyun kütləsi var. Buradan da olur 17,1 bölünsün 342 vurulsun 10,8. Bu da 18x yazırıq. Və 342 ilə, burada vergülləri apara bilirik, yapardıq. 342 ilə 171 ixtisar gedir, düşür 2. 18x bərabər oldu 216-ya. X də bərabərdir 216 bölünsün 18 eləyər 1. Bir dəfə 18 eləyir 18, qaldı 3. 36, 2. Deməli, x bərabər 12 imiş. Yəni, birləşmənin tərkibində 12 mol su var imiş. Sonra 66-cı suala baxırıq. Eyni bunun kimidir. Yenə kristal hidratımız var. Və kristal hidratımız 9,3 qramdır. Tərkibində 7,5 qram yodid alınmışdı qızdırdıqda. 9,3-dən çıxırıq 7,5-ini. 13-dən 5 çıxsaq qalır 8, 8-dən 7 çıxsaq qalır 1. Yəni 1,8 qramda nə var imiş? Su. 7,5 qram nədir? Duz. Hansı duz? Natrium yodid. Yazırıq ki, 7,5 qram duz olanda 1,8 qram su olur birləşmənin içində. Bəs 1 mol, yəni 150 qram duz olsaydı 18 en qədər su olardı. Niyə 18 en yazırıq? Çünki bu kristal hidratdırsa zaten içərisində su var. Və bir suyun kütləsi 18 endir. Buradan da 18 en bərabər olur 7,5 bölünsün 150 vurulsun 1,8-ə. Vergülləri apara bilirik. 75 ilə 150 ixtisar gedir, düşür 2. 18 en bərabər olur 36-ya. En də bərabər olur 2-yə. Deməli, birləşmənin içərisində 2 mol, burada da 12 mol su var imiş. Sonra baxırıq 67-ci suala. 67-ci sualda yenə diqqət tələb edən sualdır. Özü deyir ki, birinci birləşməmizi yazırıq. Bizdə Y2S5 birləşməsidir. Y2S5. Və baxırıq ki, Y atomlarının sayı 0,1 olsaydı, kütlə 11,1 olardı. Amma Y atomlarının sayı nə qədərdir? Baxırıq birləşməmizdə 2 dənə. 2 atom olanda kütlə nə qədər olar? X bərabərdir 0,1 bölünsün 11,1 vurulsun 2 vergüllər getdi. 111-i də 2-yə vuranda 222. Deməli, Y2 S5-in kütləsi 222-yə bərabərdir. Buradan da 2Y plus 5 dənə kükürdüyümüz 32 vur 5, o da edir 160, bərabərdir 222-yə. 2Y bərabərdir 222-dən 160-ına çıxanda qalır 62. Y də bərabər 31 imiş. Buranı silirik. Keçirik 68-ci suala. A və B maddələri arasında gedən reaksiyanın qrafikinə əsasən AX-BX birləşməsində X plus Y cəmini tapın. A-nın 1 ayırı 12-dir, B 32-dir. Tapırıq ki, A gəlib 82-də dayanıb. 100 qrama götürmüşük. 82 qrama artıq qalıbdır. Nə qədər sərf olunubdur? 12 qrama. A deməli nətər tapırıq? 100-dən çıxırıq 88-ni qalır 12. A 12 imiş. Bəs B nə qədərdir? B də 100-dən gəlir düz 36-ya. 100 çıx 36 bərabər deyir 64. A 32-dirsə 32 neçə aya uyğundur? Bir dənə. Deməli, birləşmənin içində 1 A var. Amma B 64-dür. 1B 32-dirsə, deməli, burada 2B var imiş ki, 64 edib. Formula oldu A, B2 və deyir X plus Y-nin cəmini tapın. X deməli 1-ə bərabər olur, 1. Y də 2-yə bərabər olur, o da edir 3. 69-u yazaq. Litium 3X birləşməsində X-in kütlə payı 40-dır. Deməli, litiumun kütlə payı nə olacaqdır? 60. 60 faizimiz neçə qramdır?
3 dənə litiuma bərabərdir. Yəni 3 vur 7, 21. 40% nədir? X-in kütləsidir. X bərabərdir 60 bölünsün, 40 vurulsun 21. İxtisarlarımızı aparsaq 3, 2, 3-dən getsə 7, x deməli neçəymiş? 14. X 14-dür. Ferim X birləşməsinin kütləsini tapa bilərik. 56 plus 14. 56 plus 14 neçə edir? 60, 70. Və X üçün omeqanı tapsaq, omega X bərabərdir. 14 bölünsün 70, vurulsun 100. İxtisarlarımız getdi 5'də 1. 5 ilə 100 ixtisar gedir. Bərabərdir 20%. Deməli, burada Y 20'yə bərabərdir. Sonra 70-ci sual. X, Y, 2O4 birləşməsində X-in oksigenə kütlə nisbəti 5'in 8'ədir. Yəni X nədir? Bilmirik. Oksigen bilirik 4 vur 16'dır. Yəni 64'dür. Bərabərdir nəyə? 5'in 8'ə. 8x bərabərdir 64 vur 5'ə. X bərabərdir 64 vur 5 böl 8. İxtisar gedir düşür 8. X bərabər 40 imiş. Deməli X kalsiumuymuş. Y-in oksigenə görə nisbətini tapırıq. Yəni Y bölünsün 64 bərabərdir 3'ün 8'ə. Yəni 8Y bərabərdir 64 vur 3'ə. Y bərabərdir 64 vur 3 böl 8'ə. İxtisara gedir 8. 64 8'ə böləndə 8. 8 3'ə 24. Bu da eləyir magnezium. Aha. Cavab da nisbi molekul kütləsini yekunda hesablayın deyir. Hesablayın desə buraları silək. X'a zaten tapmışdıq 40. X'a tapdıq 40. Y tapdıq 24. Aha, diğerlərini silə bilərik. Yerinə qoyuruq. Bir X'imiz var. Yəni X, Y, 2O4'ün kütləsini tapmalıyıq. Bir X'imiz neçədir? 40. 2 Y-imiz var 48. Üstə gəlinsin 64. Var toplayanda edir 112. İnşallah düz hesabladım. 60, 112 üstə də 40 gəlsək. Aha, davam edək. 70. Neçə idi bu? 70-ci sualda. 70-ci sualda X'i tapdıq 40, Y tapdıq 24, X, Y 2O4'ün kütləsini soruşur bizdən. Yazırıq 40 plus 48, üstə gəlsin 64. Bu da eləyir 112 plus 40, 152. Sonra 71. 71-ci sualda X O3'dür, kütləsi 20'dir, amma atom sayı N'dir. Yəni 71-ci sual üçün N sayda atomumuz olanda kütlə 20 olur. Və bizim nə qədər atomumuz var? X bir dənə, üstə də 3 dənə oksigen gəlində 4'ün. 4'ün qədər olanda kütləyi bilmirəm. X bərabər olur N bölünsün. 4N vurulsun 20. 4N vurulsun 20. N'lər ixtisar gedir. X bərabər neymiş? 80. Sonra kalsium X'da baxırıq ki, N qədər atom olanda kütlə olur 36. Amma baxırıq ki, 2 qədər atom var. 1 kalsium, 1 X edir 2. Bu zaman kütlə nədir? X bərabərdir N bölünsün. 2 vurulsun 36. N'lər ixtisar gedir. X da 72 imiş. Biri deməli 40'dır, biri 72'dir. X'in nisbi atom kütləsini tapın deyir.
Deməli, bu 80-in neçəsi oksigenə aiddir? 80 XO üçün ümumi kütləsidir. 80-in 48 oksigenə aiddirsə, deməli 32-si nəyə aiddir? X-a aiddir. X da 32-dirsə, kalsium X da 40-ı kalsiumdursa, yenə 32-si X aid olur. Yəni X-in kütləsi olur 32. Sonra baxırıq 72-ci suala. 72-ci sual. Deyir, misin kütlə payı adı. Harda misin kütlə payı adı? Mis 2 X birləşməsində omeqanı tapaq. Omega bərabərdir. Omeqanın yerinə də A yazırıq. Çünki deyir A kütlə payı. Mis üçün yazırıq 128 bölünsün. 128 plus X faizlə soruşur. Bəli, vuraq 100. Daha sonra mis Y üçün tapaq kütlə payını. Burada da yenə A bərabərdir. Omeqanın yerinə yazırıq. 64 bölünsün. 64 plus Y vuraq 100. Vuraq 100. İkisi də adı görə bir-birinə bərabər edə bilərim. 128 bölünsün. 128 plus X vurulsun 100 bərabərdir. 64 bölünsün. 64 plus Y vurulsun 100'ə. Yüzlər ixtisar gedir. Burada olur 128 vurulsun 64 plus Y bərabərdir 64 vurulsun 128 plus X. İxtisarlarımızı aparırıq. Düşür 2, 2'ye vursaq edir 128 plus 2Y bərabərdir 128 plus X-a. 128'lər gedir. 2Y bərabərdir X-a. Yəni bir dənə X-imiz 2 dənə Y-ə bərabərdir. Sonra da deyir ki, X, Y2 birləşməsində X-in kütlə payını tapın. Omega yazırıq. Nə üçün tapırıq? X, Y2 üçün omeganı tapırıq. Yuxarıda X-i soruşduğuna görə təkcə X-in kütləsini yazırıq. X da nəyə bərabərdir? 2Y bölünsün. Aşağıda isə ikisinin cəmi. X-in yerinə 2Y yazırıq. Üstə gəlinsin. Y-in də 2 dənədir görə 2Y yazırıq. Yuxarıdan biraz silək. Nə oldu deməli? Omega bərabər oldu. 2Y bölünsün. 4Y vururuq 100'ə. İxtisarlarımız gedir, düşür 2'də 1, 50'ye 2 ilə də 50 ixtisar gedir, 100 ixtisar gedir, düşür 50. Yəni oldu 50%. 72'də 50%. Sonra 73'ü də daha aydın izah edək. Yine burada kütlə payı A mis üçün bərabərdir. 128 bölünsün 128 plus X. Bu mis X-daki üçündür. A, Y üçün də 64 bölünsün 64 plus Y-dir. İkisində də 100'ə vururuq. Faizlə dediyinə görə. İkisi də A olduğuna görə bir-birinə bərabərləşdiririk. 128 vurulsun 100 bölünsün 128 plus X. Bərabərdir 64 vurulsun 100 bölünsün 64 plus Y. Yüzlər ixtisar gedir. 28 ilə 64 ixtisar gedir. Düşür 2. 2 də vururuq 64 plus Y edir 128 plus 2Y. Bərabərdir 128 plus X-a. 128'lər də getdi. 2Y bərabər oldu yenə X-a. Amma bu dəfə X, Y2 birləşməsində Y-in kütləsi soruşur. Omega X, Y2 üçün hesablasaq. Yuxarıda Y soruşduğuna görə Y-in yerinə yazırıq elə 2Y. Aşağıda da X-in yerinə yazırıq 2Y. Y-in yenə öz yerinə 2Y olduğunu qeyd edirik. Vururuq 100'ə. Buradan da omega bərabər olur. 2 bölünsün 4Y vurulsun 100. Y-lər gedir. 2 ilə 4 ixtisar gedir. Düşür 2'də 1 vururuq 100'ə. 100 ilə də 2 ixtisar gedir. Düşür 50%. Daha sonra 74'cü sual.
X 2, Y 4'dür. Ümumi kütləsi 8-dir. Və bunun 6-sı X-ə aiddir. Çıxırıq 6-sını, qalır 2-si. Yəni 2x-imiz bərabərdir 6-ya. X nəyə bərabərdir? 3-ə. 2, 4y-imiz nəyə bərabərdir? 2-yə. Bəs y nəyə bərabərdir? 0.5-ə. Sonra verib ki, bizə x3, y8-in kütləsini tapaq birinci. 3 dənə x-imiz neçə eləyir? 9. Üstə gəlinsin. 8 dənəmiz neçə eləyir? 4. Bərabər elədi mi? 13. Deyir, 52 qram almaq üçün neçə qram y lazımdır? Baxırıq ki, əgər 13 qram alsaydıq, neçə qram y lazımdır? 2. 2 yoxsa 8-də 0.4. 13 qram birləşmə alsaq, içində 4 qram y olur. Bəs 52 qram birləşmə alsaq, içində nə qədər y olar? Y yazaq elə. Y bərabər olar. 13 bölünsün 52, vurulsun 4. İxtisarlar gedər. 4-ü 4-ə də vursaq, cavab eləyər 16. 75-ci sualda asaddır. Deməli, 16 AKV deyirsən, yəni içərisində oksigen atomları sayını, molekulunu soruşur. 16-dırsa, bir oksigen atomu olmalıdır. O da oldu 1-ə, B və Y. İkinci 48 deyirsə, 16-yı 3-ə vursaq 48 eləyir. Deməli, içərisində 3 oksigen atomu da yalnız C-yə uyğundur. Üçüncü də 32 deyir. 32-dirsə, deməli, yalnız, yəni 32 2 dənə oksigen atomu olsun. O da D-dədir. Yalnız D-də.